Gədəbəy rayonunda ordudan yeni tərxis olunmuş gənclərin bir qrupu ilə görüş keçirilib. Tədbir iştirakçıları əvvəlcə ümumili lider Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzərək xatirəsini ehtiramla yad ediblər. Heydər Əliyev mərkəzində Ulu Öndərin həyat və fəaliyyətini əks etdirən eksponatlarla tanış olublar. Çıxış edənlər hərbi xidmətlərdən tərxis olunmuş gəncləri xidmətlərinin şərəflə başa vurmaları münasibəti ilə təbrik edib, onlara gələcək həyatlarında uğurlar arzulayıblar. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Gədəbəy rayon şöbəsinin rəisi polkovnik leytenant Eldəniz Süleymanlı çağırışçı gənclərin həqiqi hərbi xidmətə yola salınması və hərbi xidmətdən tərxis olunmalarının qarşılanması mərasimlərinin ictimaiyyət nümayəndələrinin iştirakı ilə təntənəli şəkildə keçirilməsinin rayonda artıq ənənə halını aldığına diqqətə çəkib. Qeyd olunub ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə Respublikamızda ordu quruculuğu prosesi uğurla davam etdirilir və Azərbaycan ordusu qarşıda duran bütün vəzifələri həll etməyə qadirdir. 2016-cı il aprelin 2-sindən 5-inə də Ermənistan-Azərbaycan qoşunlarının təmas xəttində baş verən hadisələr, düşmənin təxribatçı əməllərinin qarşısının alınması və onlara sarsıdıcı zərbənin endirilməsi hər bir azərbaycanlıda böyük qürur hissi yaradıb. Çıxışlarda ordudan tərxis olunan gənclərin şəxsiyyət kimi formalaşmasında həqiqi hərbi xidmətin əhəmiyyətindən, ölkəmizin təhlükəsizliyi və müdafiəsinin təmin olunmasında silahlı qüvvələrimizin rolundan və hərbi qüdrətindən danışılıb. Tədbirin sonunda ordu sıralarından tərxis olunmuş gənclərə hərbi bilet və qiymətli xatirə hədiyyələr təqdim olunub. Hərbi xidmətimizi başa vurub ordu sıralarından ehtiyata buraxıldıq. Ehtiyata buraxılmağımıza baxmayaraq, hər an Cənab Ali Başkomandanın əmri ilə işğal olunmuş torpaqlarımızı düşmən tapdağından azad edib, üzərində türkçülüyümüzü, müasirliyimizi, demokratikliyimizi və İslamçılığımızı əks etdirən üç rəngli bayrağımızı Dağlıq Qarabağda dalğalandırmağa hazırıq. Xidmətimi həvəslə yerinə yetirmişəm. Bundan sonra 18 yaşdan olan həm yerlərimə həqiqi hərbi xidmət etmələrini və bu şərəfli yolla aqimcə keçmələrini arz edirəm. Bundan sonra həmişə yüksəkliklərdə olan bayrağımızı inşallah tezliklə işğal olunmuş torpaqlarımıza da dalğalandırırıq.